Sumqayıt şəhər polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində noyabrın 10-da şəhər ərazisindəki mağazaların birindən bir ədəd notebook oğurlamaqda şübhəli bilinən şəhər sakini əvvəllər məhkum olunmuş Xəqani Nəzərov saxlanılıb. Ətrafında aparılmış tədbirlərlə onun cari il martın 26-sından noyabrın 4-ünə dək olan müddətdə şəhər sakinləri olan 3 qadının çantalarından pul və geyim əşyaları, habelə Ford markalı avtomobildən magnitofon və yaddaş kartı oğurlaması da müəyyən edilib.